Azərbaycanın ADA Universiteti və Amerika Birləşmiş Ştatlarının George Washington Universiteti arasında kompüter elmləri üzrə magistratura səviyyəsində beynəlxalq ikili diplom proqramının BPI şirkəti tərəfindən qismən maliyyələşdirilməsi üzrə sazişin imzalanma mərasimi keçirilib. Mərasimdə Təhsil Naziri Ceyhun Bayramov, ADA Universitetinin rektoru Hafiz Paşayev, Amerikanın Azərbaycandakı səfiri Lidzsenberger, BPI-nin Azərbaycan, Türkiyə, Gürcüstan üzrə regional prezidenti Gary Jones iştirak edib. İkili diplom proqramı kompüter elmləri və data təhlili üzrə mütəxəssislərin hazırlanmasını nəzərdə tutur. AD universitetinin rektoru Hafiz Paşayev bildirib ki, AD Universiteti George Washington Universiteti ilə 5 illik saziş imzalayib. Onun tərkib hissəsinin ancaq biri üstünlük diplom məsələsidir. Amma mənim özümün daha çox ümid elədiyim hissə odur ki, biz özümüzə Yaxşı, müəllim, professor hazırlayacağıq. Onda bu davri ilə təhsil olanlar bilir ki, hər 20 tələbə magistraturağa gedəcək. Orada iylərzində o biliyə və diplomaya yönələcəklər və onların ən yaxşılarından hərimiz də vurulduqdur. Təhsil naziri Ceyhun Bayramovun sözlərinə görə, ADA Universitetindən öncə bu ilin yanvarında Azərbaycan Dövlət Pedagoqoji Universiteti George Washington Universiteti ilə təhsildə idarəetmə ixtisası üzrə magistr proqramı üzrə müqavilə imzalayıb. Bizis ki, 2020-ci ilin yanvar ayında biz George Washington Universiteti ilə Azərbaycan Dövlət Pedagoqoji Universiteti tərəfindən təhsildə idarəetmək bizə hazırda magistr proqramından təhsil görməstədir. Müqavilələrin imzalanmasına hər birimiz məmnuniyyətlə ytdik. Hə Növbəti illər ərzində həmin proqramımız olaraq Gürçay Şəhərində Birnəli Universitetinin bir digər məqamda tədrisində 130 nəfər yüksə ixtisaslı mütəxəssisin hazırlanması nəzərdə tutulur. Bu günləri biz burada Ağdam Universiteti ilə dolayıdır. Bu səbəbdən də farsında kompüter elmləri və data analitika istiqamətlərinə ölkəmiz üçün olduqca vacib bir istiqamətdir. Yəni də magistratura səviyyəsində bu ikili diplom proqramının təzə alınmasının və bu proqramın 2020-ci ilin sentyabr ayından artıq tədrisə başlama olması həyatda keçiriləcəkdir. Bayramovun sözlərinə görə, hazırda Azərbaycanın digər universitetləri ilə dünyanın aparıcı universitetləri arasında kənd təsərrüfatı, səhiyyə və mühəndislik ixtisasları istiqamətində danışıqlar aparılır. Amerika'nın Azərbaycandakı səfiri Lily Lieberman bildirib ki, proqramın həyata keçirilməsi nəticəsində yetişəcək mütəxəssislər Azərbaycanda inkişaf etməkdə olan kompüter texnologiyaları və kompüter mühəndisliyi texnologiyalarına töhfə verəcək. Onun fikrincə, Azərbaycan iqtisadi inkişafa təkan vermək üçün öz təbii sərvətlərindən istifadə üzrə haqlı olaraq qazanılmış nüfuza malikdir. Ödəniş şəraiti olan Ad universitetinə hər dəfə gedib ətrafında yaxın gələcəkdə qlobal məsələlər, biznes İdaritma və əlbəttə kompüter elmləri sahəsində Azərbaycanın liderləri olacaq gəncləri görmək məni ruhlandırır. Tapdik Fəradəoğlu Bakıdan Amerikanın səsi üçün.